İlham Əliyevin güvendiği polisler. İlham Əliyev öz hakimiyyətini məhz bu polislerin dəyənəyi üzərində saxlayır. Nəyə görə? Dünənləri Bakıda D18 təşkilatı aksiya keçirdir və siyasi məhbusların azadlığını tələb edir hakimiyyətdən, diktaturanın yox olub getməsini xahiş edir hakimiyyətdən və sivil şəkildə deməli, sahil metrosunun yanında YAP partiyası var, bilirsiniz ki, onun deməli, ofis, YAP'ın ofisidir və gediblər orada insanlar öz etirazını bildirməyə. Nə baş verir? Polislər gəlir, insanları təhqir edir, insanların ağızlarını bağlayır. Şəkildə də görürsünüz ki, bu polis, bu milli mənsubiyyəti bilinməyən bir şəxs üzərində Azərbaycan bayrağı, başında Azərbaycan gerbi və diktaturaya xidmət edir. Sual yaranır. İlham Əliyev, dünyaya car çəkib deyirsən ki, Azərbaycan demokratik dövlətdir, heç kim siyasi baxışlarına görə Azərbaycanda həbs olunmur. Bəs bu kadrlar nədir? Bu kadrlar o deməkdir ki, İlham Əliyev, sən yalan danışırsan, sən çirkablığın içərisinə batmışsan və sənin hakimiyyətin polis gücünə ayaqdadır. Və bu hakimiyyət gecə-tezi gedəcək. Və bu polislər onu anlasınlar ki, bu hakimiyyət gedəndə siz qalacaqsınız Azərbaycanda və siz Azərbaycan xalqına hesabat verəcəksiniz. Siz törətdiyiniz cinayətə görə, bax bu şəkildə, hal-hazırda bu polis Azərbaycan vətəndaşını tutmağı, ağzını bağlamağı cinayətdir. Və siz bu cinayəti törətdiyinizə görə həmən bu polisə səslənirəm. Mütləq Azərbaycan konstitusiyasına uyğun siz məsuliyyət taşıyacaqsınız. Xahiş edirəm ki, bu videonu bəyənin və paylaşın. Hüseyin TV kanalına abunə olun ki, gerçəkləri qaçırmayasınız. Sizinlə mən Orxan Ağayev idim.